Qarabağın oyunçusu Yasin Benziya UEFA Avropa Liqasının 8-də 1 final mərhələsinin ilk oyunlarından sonra açıqlanan rəmzi komandaya düşüb. RTV reporta istinadən xəbər verir ki, həftənin rəmzi komandası SofaScore tərəfindən hazırlanıb. 8 balla qiymətləndirilən Benziya Bayer 04-ə qarşı maçda 1 qolla yadda qalıb. Qarabağın üzvü Romadan Stefan Əlşərafi, Benfica'dan Angel Di Maria, Liverpool'dan Alexis McAllister'la birlikte mövqeyinin en yaxşılarından olub. Beləliklə həftənin rəmzi komandası Kapçı Noah Atubolo, Freiburg. Müdafiəçilər Obid Evan Endika, Roma. Chancel Mbemba Mangulu, Marsel. Gianluca Mancini, Roma. Yarım müdafiəçilər Yasin Benziya, Qarabağ. Stefan Əlşərafi, Roma. Alexis McAllister, Liverpool. Angel Di Maria, Benfica. Hücumçu Pierre-Emerick Aubameyang, Marsel. Gianluca Scamacca, Atalanta. Darwin Núñez, Liverpool. Xatırladaq ki, Qarabağ Avropa Liqasının playoff mərhələsində Almanya'nın Bayer 04 klubu ilə heç-heçəyə razılaşıb. Komandalar arasında cavab oyunu martın 14-də Leverkusen şəhərində keçiriləcək.